Salam, hər vaxtınız xeyir, əziz dostlar, əziz izləyicilər. Bugün sizinlə Osmanlı İmperiyası haqqında danışacağıq. Biz daha əvvəl Osmanlı İmperiyasının yaranması və yüksəlişi haqqında qısa mövzumuz vardı. Qaldığımız yerdən Osmanlı dövləti ilə davam edirik. Osmanlı dövlətinin şagirdlər sol tərəfdə, yuxarı sol küncdə gördüyünüz yaşıl rənglə işarələnmiş xəritəsi yüksəliş dövrünün xəritəsidir. Sağ tərəfdə gördüyünüz xəritə isə Osmanlının durğunluq, geriləmə və dağılma dövrlərini əks etdirən, əsasən imperiyanın parçalanmasını göstərən xəritədir. Aşağıda gördüyünüz şəkillər, təsvirlər isə Sultan Səlim və Sultan Süleyman ifadə edən təsvirlərdir. Biz 15-ci əsr Osmanlı dövləti haqqında danışıb bitirmişdik. Ən son Sultan II. Mehmet'in deməli Bizans İmperiyasına son qoyması, qanunnaməsi və s. haqqında danışmışdıq. Qaldığımız yerdən 16-cı əsrin əvvəllərindən davam edirik. 2-ci Mehmetlə 1-ci Səlim arasında 2-ci Bəyazid var dostlar. 2-ci Bəyazid dövrü o qədər də rəngarəng bir dövr deyil. Yəni onun dövründə hərbi fətihlər olmayıb. Deyək ki, ölkədə əsasən daxildə mübarizə ilə, yerli bəylərlə və yaxud şahzadələrlə mübarizə ilə keçib onun hakimiyyət dövrü. Nəhayət, 1-ci Səlim dövründən etibarən Osmanlının yüksəliş dövrü davam edir. 1-ci Səlim 1512-20-ci illərdə hakimiyyətdə olub. Səfəvilərlə, biz Azərbaycan tarixindən Səfəvilər dövləti haqqında danışarkən demişdik, 1514-cü il Çaldıran döyüşü nəticəsində Səfəvilərə qalib gələn 1-ci Səlim, Şimali İraq və Şarqı Anadolu ərazilərini ələ keçirir. Növbəti rəqib Misir Məmlük dövlətləri idi. 1516-cı ildə Məmlük qoşunlarını Mərcidabıq döyüşündə məğlub edən Sultan I. Səlim Suriyanı Hələb şəhərini ələ keçirir və Hələb şəhərində 1. Səlim adına xütbə oxunur. O, iki müqəddəs şəhərin Məkkə və Mədinənin hakimi, İslam aləminin xəlifəsi elan edilir. 1517-ci ildə Osmanlı qoşunu Misirə daxil olaraq Qahirə şəhərini ələ keçirir. Qahirənin tutulması Misir Məmlük dövlətinin sonu demək idi. Beləliklə, Suriyə Fələstinlə yanaşı Misir də Osmanlı dövlətinin mülklərinə birləşdirilmiş oldu. Şagirdlər, Osmanlı donanmasının da qalibiyyətləri haqqında danışaq. Məsələn, test toplusunda deməli, Dövlət İmtihan Mərkəzinin test toplusuna belə sual var. Hətta güvən nəşriyyatında da səhv eləmirəmsə belə bir sual olmalıdır. Müqayisə olunur, 1518-ci il Osmanlı tarixi ilə 1588-ci ilin İngiltərə tarixi İspan donanması üzərində qələbəsi baxımından. Deməli, Xeyrəddin Barbarosun rəhbərliyi etdiyi Osmanlı donanması Əlcəzair sahillərində İspan donanmasına qalib gəlir. Və beləliklə, Xeyrəddin Barbarosun qələbəsi Əlcəzairin də Osmanlı mülklərinə birləşdirilməsi ilə nəticələr. Sultan I. Süleyman 1520-66-cı illərdə hakimiyyətdə olub, şərq dövlətlərində, xalqlarında onu qanuni adlandırırlar. Qərbdə, Avropada isə onu möhtəşəm adlandırırlar. 1521-ci ildə Sultan Süleyman Avropanın əsas istehkamı açarı hesab olunan, xüsusilə Mərkəz Avropadan gedir söhbət, Belqradı fəth etdi. 1526-cı ildə Moxaç döyüşündə Çex-Macar qoşunlarına qalib gəldi və bununla da Macar kralı Macaristan Osmanlı sultanından asılı vəziyyətə düşdü. Bir şeyə diqqət edirik şagirdlər. Moxaç düzündə 1241-ci ildə də döyüş var. Batı xanın eynən Çex-Macar qoşunları üzərinə qələbəsi ilə başa çatmışdı. 1241-ci ilin Moxaç döyüşü Monqol imperatorluğuna aiddir. 1526-cı ilin Moxaç döyüşü Osmanlı imperatorluğuna aiddir. Bunları müqayisə edərkən diqqətli olaq. Avstriya imperatorunun Macar taxtına iddiası Osmanlı-Avstriya müharibəsinə səbəb olur. Sultan I. Süleyman Avstriya üzərinə hücuma keçir. Viyananı mühasirəyə alır. Tarixdə iki dəfə Viyana mühasirəsi olub Osmanlılar tərəfindən. 1529-cu ildə 1-ci Viyana mühasirəsi əlverişsiz iqlim şəraiti qışın düşməsi səbəbi ilə Osmanlıların geri çəkilməsi ilə nəticələnir. Beləliklə, 1-ci Viyana mühasirəsi uğursuz oldu. 1535-ci ildə diplomatik olaraq Avstriyaya qarşı mübarizə Fransa və Osmanlı dövlətlərini bir-birinə yaxınlaşdırdı.
Fransa ile Osmanlı arasında tarixdə ilk dəfə kapitulyasiya müqaviləsi imzalanıb. Kapitulyasiya haqqında geniş təfərrüatlı məlumat verəcəm. 1541-ci ildə daha bir Avstriya-Osmanlı müharibəsi başlayır. Müharibə 1547-ci ildə Ədirnə sülhü ilə başa çatır. Bunun haqqında da təfərrüat növbəti səhifədə məlumat verəcəm. 50-60-cı illərdə Sultan Süleymanın rəhbərliyi ilə Şimali Afrikadakı hərbi əməliyyatlar Mərakeş, istisna, Şimali Afrikanın Osmanlı mülklərinə birləşdirilməsi ilə nəticələnir. Az öncə dedik 1565-ci ildə Fransa-Osmanlı dövlətləri arasında ilk kapitulyasiya müqaviləsi imzalanmışdı. Müqavilənin şərtləri Fransa tacirlərinə Osmanlı mülklərində ticarət imtiyazları verilirdi. Bununla da Fransa-Osmanlı ittifaqı nəticəsində Aralıq dənizində Venesiyanın o vaxta qədərki tək başına hegemonluğuna son qoyulurdu. Həmçinin Osmanlı və Fransa dövlətləri Avropada Habsburglar sülaləsinə bəhs olunan dövrdə Habsburglar Avropada üç böyük dövləti idarə edirdilər. Müqəddəs Roma İmperiyası və ya Alman İmperiyası deyə bilərsiniz. İspaniya Krallığını, eyni zamanda Avstriyanı idarə edirdilər. Habsburglara qarşı, yəni bu üç böyük imperatorluğa qarşı hərbi və siyasi sahədə Fransa-Osmanlı ittifaq sazişi hesab olunur. Avstriya-Osmanlı müharibəsi haqqında 1541-47-ci illərdə baş verən müharibə Macar taxtı uğrunda gedirdi. Osmanlı donanması Osmanlı qoşunları Avstriya ilə müharibə edərkən Avstriyanın müdafiə məqsədi ilə İspan donanması Osmanlılar üzərinə hücuma keçir. Amma əlverişsiz hava şərtləri İspan donanmasının Əlcəzairdə ağır məğlubiyyəti ilə nəticələnir. Son olaraq 1547-ci ildə Avstriya və Osmanlı dövlətləri arasında Ədirnə sülhü bağlanır. Müharibə bitir. Sülhün şərtlərinə görə şimal qərbi Macaristan ərazisi Avstriyanın mülkiyyətinə keçir. Macaristanın yerdə qalan əsas hissəsi Osmanlı mülklərinə birləşdirilmiş oldu. Şairler, dostlar, deməli, 1. Süleymandan sonraki dövr Osmanlı dövlətində durğunluq dövrü hesab olunur. Bu dövr 1699 Karlovitsaya qədər davam edir. Daha sonra gerileme dövrünə qədəm qoyur Osmanlı tarixi. Durğunluq dövrünə baxırıq. 1571-ci ildə Lepanto dəniz döyüşü var. Osmanlı donanmasının İspanya, Venesiya və Genuyanın birləşmiş donanmalarına məğlub olması ilə nəticələnir. Bu hadisə Osmanlı hərbi tənəzzülünün ilk əlamətlərini üzə çıxardı. 1615-ci ildə Viyana müqaviləsi ilə əvvəlcə Avstriya təbəələrinə Osmanlı mülklərində sərbəst ticarət etmək, kilsə tikmək hüquqları verildi. Bir qədər sonra bu hüquqlar Venesiyaya da şamil edildi. Ümumiyyətlə 17-ci əsrdə İngiltərə və Hollandiya tacirlərinə də belə kapitulyasiyalar şamil edilmişdi. Tarixin ilk Rus-Osmanlı müharibəsi 1677-1681-ci illərdə baş verib. Müharibə Baxçasaray sülhü ilə 1681-ci ildə başa çatır. Müqavilənin şərtlərinə görə sol sahil Ukrayna Kiyevlə birlikdə Rusiyanın mülkiyyətində qalır. Rusiya daha əvvəl buranı Respublika ilə mübarizədə udmuşdu. Sağ sahil Ukraynası isə Osmanlının hakimiyyəti altında qalır. Dnepr çayı Rusiya və Osmanlı dövlətləri arasında sərhəd zolağı müəyyən edilir. Diqqət edirik, Baxçasaray sülhünə görə Rus-Osmanlı sərhəddi Dnepr çayı müəyyən edilir. Qarşıda bizi bu mövzu ilə bağlı çaşdıra biləcək məqam var. Ona görə üstünə basa-basa Dnepr çayının sərhəd olmasını qeyd edirəm. İlk ağır şərtli müqavilə. Osmanlı tarixinin ilk ağır şərtli müqaviləsi haqqında danışacağıq şagirdlər. Deməli, 1683-cü ildə Osmanlı qoşunları növbəti dəfə Avstriya üzərinə hücuma keçirlər. İlk döyüşlərdə Avstriya qoşunları məğlub olur, Viyanaya çəkilir və Osmanlılar yenidən Viyananı mühasirəyə alırlar. Tarixdə bu hadisə Qara Mustafa Paşanın rəhbərliyi ilə İkinci Viyana mühasirəsi adlanır şagirdlər. Bu hadisə də uğursuz oldu. Necə ki, birinci uğursuz olmuşdu. Amma bunun uğursuzluğunun səbəbi birinci ilə bağlı deyil. Uğursuzluğun səbəbi Avstriya və Polşanın eyni zamanda Polşa və Almaniyanın, üzr istəyirəm, Avstriyaya hərbi yardımı idi. Osmanlılar Viyananı mühasirəyə alarkən arxa cəbhədən Polyak və Alman qoşunları onlara hücum etmişdilər.
Osmanlıya gəlməli olan kömək isə Kırım xanının verməli olduğu kömək gəlmir. Kırım xanı Osmanlı sultanına xəyanət edir, o hərbi yardımı vaxtında gətirmir və nəticədə Osmanlı qoşunları Viyana ətrafına məğlub olur. Şagirdlər, bu cümləyə, nəticəyə diqqət edirik. İkinci, Viyana uğursuzluğu. İki nöqtə. Deyirik şagirdlər, Osmanlıların Mərkəzi Avropadan qovulmasının başlanğıcı oldu. İkinci Viyana mühasirəsi Osmanlıların Mərkəzi Avropadan qovulmasının başlanğıcı oldu. 1684-cü ildə Avropanın Xristiyan dövlətləri Osmanlı əleyhinə hərbi ittifak yaratdılar. Müqəddəs ittifak adlanan bu birliyə ilk dəfə Avstriya, Polşa, Venesiya, Malta qoşulmuşdu. 1686-cı ildən etibarən Rusiyada həmin ittifaqa qoşuldu. Müttəfiqlərin dəvətlərinə baxmayaraq Fransa Osmanlı əleyhinə bu ittifaqı qoşulmamışdı. 1699-cu ildə Müqəddəs İttifaq dövlətləri ilə aparılan müharibədə Osmanlı məğlub olur, Karlovitsa müqaviləsini imzalayır. Müqaviləyə əsasən Osmanlı ilk dəfə Avropada geniş ərazilər itirdi. Karlovitsa müqaviləsi Osmanlının daha bərbad bir dönəmə qədəm qoyması ilə nəticələndi. Durğunluq dövrünü geriləmə dövrü əvəzlədi. Osmanlının son uğurlu müqaviləsi. Şagirdlər, ikinci bəndimiz maraqlıdır. Birinci yerdə nə demişdik? İlk ağır şərtli müqavilə demişdik. İkinciyə son uğurlu müqavilə deyirik. 1739-cu ildə Osmanlının həm Rusiya ilə, həm Avstriya ilə bağladığı Belqrad sülhü Osmanlının 18-ci əsrdə imzaladığı sonuncu uğurlu sülh müqaviləsi hesab olunur. Əvvəlcə Avstriya ilə bağlanan müqaviləyə baxırıq. Pojarevatsk müqaviləsi ilə, yəni daha əvvəl 1718-ci ildə Pojarevatskda imzalanmış sülh ilə Avstriyaya verilmiş Şimali Serbiya Belqradla birlikdə və Bosniya yenidən Osmanlı dövlətinə qaytarılırdı. Rusiya ilə imzalanan Belqrad müqaviləsinə isə ayrı-ayrılıqda hər bir dövlətlə Belqrad müqaviləsi imzalanır. Osmanlı-Avstriya Belqrad sülhü, Osmanlı-Rusiya Belqrad sülhü, yəni hər iki dövlətlə fərqli-fərqli şərtlərdə müqavilə imzalayıb. Deməli, təkrar edirik, yuxarıdakı xanada deyirik, Avstriya ilə imzalanan Belqrad sülhünə əsasən Bosniya və Şimali Serbiya yenidən Osmanlıya qaytarılırdı. Rusiya ilə imzalanan müqaviləyə əsasən Azov qalası Rusiyada qalır. Ancaq Qara dənizdə və Azov dənizində Rusiya Osmanlının donanma üstünlüyünü tanıyırdı. Bu ərazilərdə Osmanlı əsas donanma dövləti hesab olunurdu. Bu müqavilənin yeri gəlmişkən bağlanmasında Osmanlı ilə digər dövlətlər arasındakı vasitəçilik Fransa dövlətinə aiddir. Məhz buna görə bir il sonra 1740-cı ildə Osmanlı Fransa ilə daha bir kapitulyasiya müqaviləsi imzalayır. Müqavilənin şərtlərinə görə Fransa və onun təbəələrinə Osmanlı mülklərində 10%-lik gömrük rüsumu tətbiq edilirdi. Osmanlı dövlətinin böhranına baxırıq şagirdlər. 17-ci əsrdə Osmanlı dövləti böhran keçirməyə başlamışdı. Bunun bir sıra səbəbləri vardı. Biz onu iki kateqoriyaya bölürük. Əvvəlcə daxili səbəblərinə baxaq görək, ölkə daxilində buna səbəb olan amillər nə idi? Sülalə nüfuzunun sarsılması və tez-tez baş verən saray çevrilişləri. Bu birinci səbəb. Məmur özbaşınalığı və artan ağır vergilər. Bu ikinci səbəb. Hərbi len sistemi nədir şagirdlər? Bu timar və ziyaməti, yəni Osmanlı əsgərinə hərbi xidmət müqabilində verilən torpaq bəxşişi hərbi len sistemi adlanırdı. Bu sistem pozulmuşdu. Yəni xidmət etməyən adamlar da timar ziyamət ala bilirdilər rüşvət verərək. Eyni zamanda Avropadan hərbi texniki sahədə baş verən gerilik. Bunlar Osmanlı böhranının daxili səbəbləri. Keçək xarici səbəblərə. Böyük coğrafi kəşflər nəticəsində Osmanlının beynəlxalq ticarət yollarından kənara düşməsi İpək yolu əhəmiyyətini itirmişdi. Eyni zamanda Avropa tacirlərinə verilən kapitulyasiyalar. Avropa koalisiyası, bayaq müqəddəs ittifak dedik və Səfəvilərlə aparılan davamlı müharibələr. Avropada kapitalizmin inkişaf etməsi, Avropalılar yeni sənaye deməyək də, yeni manufaktura məhsulları, daha keyfiyyətli məhsullar, odlu silah və s. ixtira etmişdilər. Amma Osmanlı hələ də Avropanın texniki nailiyyətləri ilə tanış deyildi. Eyni zamanda bir sıra ərazilərin itirilməsi, bunlar da Osmanlı dövlətinin
böhranının xarici səbəbləri. Böhranı aradan qaldırmaq üçün islahat keçirmək lazım idi. 17-ci əsrin ikinci yarısında Köprülü Mehmet Paşa belə bir islahat keçirib. Onun islahatlarına məqsəd, əsas məqsəd idarəçilik və vergi sistemini, yəni dövlət idarəçilik sistemini və vergi sistemini tənzimləmək idi. Ordunu, donanmanı və dövlətin əvvəlki qüdrətini yenidən bərpa etmək idi. Nəticəsinə baxırıq dostlar. İdarəçilik və hərbi intizam möhkəmləndirildi, yəni dövlət aparatı gücləndirildi. Timar sistemi tənzimləndi, yəni artıq hərbilin sisteminə əsasən orduda xidmət etməyən heç kim timar ala bilməzdi. Bununla da xəzinə gəlirləri artırılmış oldu. Eyni zamanda Osmanlı donanması və ordusu yenidən gücləndirildi. 18-ci əsrin birinci yarısında İbrahim Paşanın rəhbərliyi ilə də islahatlar var. Bu dövr islahatları Lalə dövrü adlanır. Sultan 3. Əhməd'in baş vəziri olan İbrahim Paşa Osmanlının əvvəlki qüdrətini bərpa etmək üçün keçirirdi islahatları. Versal sarayının Fontainebleau parkı üslubunda inşa olunmuş İstanbul'un Sədabad köşkü Lalə dövrünün simbolik abidəsi hesab olunur. Lalə dövrünün, yəni İbrahim Paşa islahatlarının xarakteri xüsusiyyətləri nədir şagirdlər dostlar? Avropa ölkələrinə elçilər göndərildi. Rusiya ilə, Avstriya ilə münasibətlər dinç formada qaydaya salındı. Sənətkarlıq və ticarətin inkişafı üçün dövlət tədbirləri görüldü. Avropadan ilk dəfə texniki avadanlıq mətbəə gətirildi 1727-ci ildə. Şəhərlər 18-ci əsrin ikinci yarısında Rus-Osmanlı müharibələri var. 1768-74-cü illərin Rus-Osmanlı müharibəsi. Müharibə əməliyyatları əsasən Kırım yarımadası və Qafqazda gedirdi. 1770-ci ildə baş vermiş Larqa, Kagul və Çeşmə döyüşlərinin hər üçündə Osmanlılar məğlub oldular. Müqavilə nəticəsində 1774-cü ildə Kiçik Qaynarca müqaviləsi imzalanır. Dnepr və Bug çayları arasındakı Qara dəniz sahilləri Rusiyaya keçdi. Osmanlı dövləti tarixinə ilk dəfə təzminat ödədi. Osmanlının bu vaxta qədər ki, Qara dənizdəki hegemonluğuna, tək başına hegemonluğuna son qoyuldu. Çünki Rus gəmilərinə Qara dənizdə üzmə haqqı verildi. Kırım xanlığının müstəqilliyi, o vaxta qədər Kırım xanlığı Osmanlının vassalı hesab olunurdu. Osmanlı sultanı Kırım xanlığının müstəqilliyini tanımaq məcburiyyətində qaldı Kiçik Qaynarca müqabiləsinin şərtlərinə əsasən. 1787-91-ci illərin daha bir Rus-Osmanlı müharibəsi var. Müharibənin səbəbi 1783-cü ildə Rusiya tərəfindən Kırmın işğalı idi. Bu səbəblə Avstriyanın, Fransanın, İngiltərənin təhriki ilə Osmanlı Rusiyaya müharibə elan edir. Rusiya həmin dövrdə Akerman və İsmail qalalarını ələ keçirir. Rusiyanı müdafiə üçün gəlmiş Avstriya isə Belqradı işğal edir. Xatırlayırıq, ən son Belqrad müqaviləsində Belqrad Osmanlıda qalmışdı. Yenidən Avstriyanın mülkiyyətinə keçdi. Əziz dostlar, müqavilə Yassı müqaviləsi ilə bitdi müharibə. Müqavilənin şərtlərinə görə Osmanlı Kırımın Rusiyaya birləşdirilməsini, həmçinin Şərqi Gürcüstanın da birləşdirilməsi haqqında, Rusiya himayəsinə keçməsi haqqında şərt var burada. Tanıdı, təsdiq etdi, Kırım Osmanlı mülküdür deyə, Kırım Rusiya mülküdür deyə Osmanlı sultanı təsdiq etdi. Dnestr çayı, diqqət edirik şagirdlər, daha əvvəl Baxçısaray 1681-də sərhəd zolu. Məsələyə diqqət edirik, deməli daha əvvəl 1681-ci ilin Baxçısaray müqabiləsində Rus-Osmanlı sərhəddi olaraq Dnepr çayını qoymuşduq. Yassı müqabiləsi 1791-də Rus-Osmanlı dövlətləri arasında sərhəd zolağı artıq Dnestr çayı müəyyən edildi. Rusiya Qara dənizdə qəti olaraq möhkəmləndi. Şagirdlər, Şərq məsələsi haqqında danışaq qısaca. Şərq məsələsi nədir? Rusiya çariçası 2. Yekaterina 18-ci əsrin 80-ci illərində Yunan layihəsi adlı bir layihə hazırlanmışdı. Layihə mahiyyətcə nədir? Deməli, Rusiyanın himayəsində Bizans, yəni Yunan imperiyası yenidən bərpa edilməli idi. O öz nəvəsi Konstantini
Yunan imperatoru olarak planlaştırırdı. Eyni zamanda Balkan Yarımadası'nda Moldova, Valahya, Bessarabiya'dan ibaret ayrıca bir Dakya dövləti yaradılmalı idi. Təbii ki, Rusiyanın himayesinde ve nəzarəti altında. Osmanlı Avropadan qovulmalı idi. İstanbul Rus qoşunları tərəfindən tutulmalı idi. Bu, hələ birinci Piotr'un vəsiyyəti idi. Osmanlı mülkləri Avropa ölkələri ve Rusiya arasında bölüşdürülməli idi. Bu, təbii ikinci Yekaterina'nın hazırladığı plan idi. Ama 1789-94-cü illərdə Fransada baş verən Burja inqilabı Osmanlıya dair hazırlanan şərq məsələsini bir müddət təxirə saldı. 1793-cü ildə Avropa ölkələri Fransa əleyhinə ittifak, anti-Fransa koalisiyasına qoşularkən Osmanlı bir tərəf qaldı. Yəni, anti-Fransa koalisiyasına qoşulmadı, baxmayaraq ki, Prusiya kralı Osmanlı dəfələrlə dəvət etmişdi. Ama Sultan 3. Səlim deməli, anti-Fransa koalisiyasına qoşulmamışdı. Ancaq 1798-ci ildə Fransa Respublikasının, o dövrdə Fransa'da 1. Respublika dönəmiydi. Fransa Respublikasının orduları Napolyon Bonapartın rəhbərliyi ilə Misirə hücum etdilər. Misir həmin dönemde Osmanlı mülkü hesab olunurdu. Deməli, Napolyonun 1798-ci ildə Osmanlı mülkü sayılan Misirə hücumu Osmanlının anti-Fransa koalisiyasına qoşulmasına səbəb oldu. Belə, bu qədər şagirdlər. Bugünkü dərsimiz növbəti dərslərimizdə görüşənə qədər sağ olun. Gələn dərslərdə görüşərik inşallah. Bizi təqib eləməyə davam edin. Uğurlar hər kəsə.